5 mart bədən tərbiyəsi və idman gününə həsr olunan idman həftəsi davam edir. Həftə çərçivəsində qan vermə aksiyasına start verilib. Milli İdman Tibbi və Rehabilitasiya Elmi Praktiki İnstitutunda reallaşan tədbirdə Gənclər və İdman Nazirliyinin nümayəndələri, Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasının müəllim tələbə heyəti, idmançılar, məşqçilər və idman ictimaiyyətinin nümayəndələri iştirak edirlər. Aksiya Qan Ver Həyat Xilas Et şüarıyla keçirilir. Bu aksiyada Milli İdman Tibbi Rehabilitasiya Elmi Praktiki İnstitutunun əməkdaşları, həmçinin də Bakı və Sumqayıt şəhər tibbi dispanserinin həkimləri, tibb bacıları, Milli Antidoping Agentliyinin əməkdaşları, Azərbaycan Dövlət Bədən Tərbiyəsi İdman Akademiyasının müəllimləri, tələbələri və professor heyəti, həmçinin də Gənclər və İdman Nazirliyinin əməkdaşları və könüllü olan şəxslər bu aksiyaya qoşulublar. Gördüyünüz kimi aksiyaya qoşulan şəxslər birinci həkimlərin müayinəsindən keçirlər və əgər tələblərə uyğundursa, onlar keçib qan verirlər və bildirmək istəyirik ki, hər bir donordan toplanan qan talasimiyadan əziyyət çəkən xəstələr üçün verilir. Qeyd edək ki, idman həftəsi martın 5-də başa çatacaq.